Hamıya salamlar, bugün bir hediye sayfası için logo hazırlayırıq. Təbii ki, yenə Illustrator'dan istifadə edəcəyik. Illustrator'ı açırıq və bizə lazım olan şəkilləri əlavə edirik. Bu şəkillərdən biri loqonu hazırlamaq, digəri isə rəng vermək üçün istifadə olunacaq. Şəkilləri artırandan sonra Paint tool vasitəsilə dizicilərin üstündən keçirik. Burada bacardığımız qədər diqqətli olmalıyıq, çünki qutunun tərəflərinin hamısı eyni cür olmalıdır. Qutu və qapağın dizgilərini çəkəndən sonra qıraqdakı rəng paletindən arxa fona, qutuya, qapağına rənglər verir. Burada da təbii ki AirDropper tool'dan istifadə edirik. Rəngləmə işini qutarandan sonra qutunun arxasına kölgə verirəm ki daha real bir mənzərə ortaya çıxsın. Bəzi xırda detalları da nəzərdən keçirik və növbə səhifənin adını yazmağa gəldi. Qıraqdakı dairə formasından ortaya bir dairə çəkirəm və diqqət edin ki dairə tam mərkəzdə olsun. Daha sonra qıraqdakı text tool'a gəlib sağ düyməni basıram və ikinci sətirdəki aləti seçirəm. Bu ona imkan verir ki, yazacağınız mətin istədiyiniz çizgi boyunca uzansın. Həmin dairəyə bir dəfə toxunduqda artıq mətnimiz o dairə boyunca uzanacaq. Mətnin fontu, ölçüsü və yerləşməsini də elədikdən sonra demək olar ki, loqomuz hazırdır.